Salam, Azərbaycana xoş gəlmisiniz. İlk olaraq özünüzü təqdim edin. Adınız nədir? Hansı ölkədən qatılmısınız? Mənim adım Zakdır, Kaliforniyadan. Hazırda yaşadığınız ölkənin hansı iqlim problemləri sizi narahat edir? İki təşkilatı təmsil etdiyimə görə nümayəndə heyətlərinə daxil olan insanların sayı barədə dəqiq məlumat verə bilmirəm. Mən dünyada sülh, təhsil və iqlim məlumatlılığını təşviq edən koalisiyanı təmsil edirəm. Xüsusilə Kaliforniya üçün ən böyük problem hər il daha da artmaqda olan meşə yanğınlarıdır. Bu, şəhərlər dağıdır, evləri yandırır, problemlər getdikcə böyüyür və daha da pisləşir. COP29-dan gözləntiləriniz nələrdir? Bu yaxşı sualdır. Mən şəxsən diqqətimi inkişaf etməkdə olan kiçik ada dövlətlərinə, o cümlədən Sakit Okean və Karib regionuna yönəldirəm. Mən ümid edirəm ki, biz orada bəzi zərər və ziyan fondu sazişi əldə edə bilərik və ya iqlimin maliyyələşdirilməsi ilə bağlı danışıqlar sona qədər işlənib hazırlanır. Çox sağ olun. Müsahibə üçün təşəkkür edirəm. Thank you very much.